İkinci dəfə zirvə konferansı COVID-dən sonra artıq yenidən davam elədi. Doğrudan da gurur duyuram. Mən də bu müəllim heyətində yer almaqdan 9 xarici müəllim və 5 də yerli müəllim var idi və gurur duyuram ki, mən də Azərbaycanı təmsil edən burada öz çıxışımı elədim, məruzəmi elədim. Çox böyük bir 400 nəfər tutumu olan böyük bir layihə idi. Məsuliyyətli idi. Psixologiyanı sevən insanlarla bir yerdə idi. Həqiqətən gurur verici və bunu təşkil edən Psixologiya Elmi Tətqiqat İnstitutuna xüsusilə dərin minnətdarlığımı bildirirəm. 5 ildir fəaliyyət göstərirəm. Mən də burada təbii ki, elmi işçi kimi fəaliyyət göstərirəm. Həqiqətən gurur duyuram ki, Azərbaycanda belə gözəl işlərə imza atılır. Sözün əsl mənasında konfransdır və dünyada, xaricdə konfranslarda iştirak edən insanlar hamı bilir ki, konfranslarda sözünü demiş insanlar iştirak edir və bu mütəxəssislər toplusunu hamını bir yerə yığılır. Yəni bir insanı dəvət edib və buna konfrans deməzlər. Doğrudan da öz imzası ilə Psixologiya Elmi Tətqiqat İnstitutu bir daha dedi ki, Azərbaycanda psixologiya nə qədər inkişaf edir, nə qədər böyük bir məhəbbət olduğunu bugün sübut olundu. Ev sahibliyi elən Bakı Slavyan Universitetinə də çox təşəkkür edirəm. Hər bir çalışanı bizi gülər üzlə burada qarşıladı. Hər kəsə uğurlar arzulayıram.